Dağlıq Qarabağda və Laçın dəhlizində yerləşdiriləcək Rusiyalı sülh məramlılar müşahidə postlarını qurmağa başlayıb. Laçın dəhlizində Rus hərbçilərinin qurduğu ilk postun fotosu yayımlanıb. Xatırladaq ki, Azərbaycan Prezidenti, Ermənistanın baş naziri və Rusiya Prezidentinin imzaladıqları birgə bəyanatın 3-cü bəndinə əsasən Dağlıq Qarabağda təmas xətti və Laçın dəhlizi boyu Rusiya Federasiyasının 1960 sayda odlu silahlı hərbi qulluqçusundan 90 hərbi zirehli texnika, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı kontingenti yerləşdirilir.